Milli Kitabxanada xalq yazıçısı Akademik Kamal Abdullah'ın Gizli Dədə Qorqud yeni mənalar axtarışında monoqrafiyasının təqdimatı olub. Nəşr 2026-cı ilin dövlət mükafatlarına təqdim edilən işlər arasında xüsusi yer tutur. Qeyd olunub ki, Kamal Abdullah ömrünün 40 ildən çoxunu dastanlarımızın təhlilinə həsr edib və onu digər epik nəşrlərlə müqayisəsini aparıb. Həmçinin bildirilib ki, bu kitab Kitab-ı Dədə Qorqud irsinə münasibətdə formalaşmış ənənəvi yanaşmaları yenidən nəzərdən keçirmə imkan verən fundamental tədqiqat əsəridir. Monoqrafiya vasitəsilə oxucu Kitab-ı Dədə Qorqud mətninin dərin və gizli qatlarına nüfuz etmə imkanına malik olacaq. Bugün biz Kamal Abdullah'ın bu kitabı Azərbaycan dövlət mükafatına layiqdir və bu müzakirədə də demək olar ki, səslənən fikirlər yekdil şəkildə bu oldu ki, Azərbaycanın bu nüfuzlu dastanının təhlilinə həsr olunmuş bu əsər, Akademik Kamal Abdullah'ın əsəri dövlət mükafatına təqdim olunması müsbət hadisədir və bizim bugünkü tədbirimizdə də bunu dəstəklədilər.